Mənim bu video müraciətim mağara adamı, ilk məhəbbəti eşşək olan, sasiskanı salafanı ilə yiyən millət vəkili Naxçıvanlı Qudrət Həsənquliyevədir. O Qudrət Həsənquliyevə ki, bu günləri çıxıb qayıdır, deyir ki, polislərin maaşını qaldırmaq lazımdır. Ölkə polis rejimində idarə olmalıdır, Qudrət Həsənquliyev. O şərəfsiz polislərin maaşı nəyə görə qalxmalıdır? Nəyə görə qazilərin, şəhid ailələrin pulları verilməsin, uşaq pulları verilməsin? Bu haqda danışmırsan, şərəfsiz. Amma qayıdır deyirsən ki, polislərin maaşı qalxmalıdır. Polislərin maaşını qaldırırsınız ki, insanları yaxşı dubinka ilə döysünlər, presləsinlər, haqqını tələb eləyənlərin qarşısını alsınlar. Son günlər bu prezident aparatının qarşısındakı aksiya, nazirlər kabinetinin qarşısındakı aksiya, bütün millət qalxıb ayağa, şəhid ailələri, qazilər, Sovetski camatı, hamısının qarşısını polislər alır, sirenalar verirlər, xof yaradırlar, insanları doldurub maşınlara aparırlar. Bu yap hakimiyyəti artıq getmək üzrədir və bunlar ancaq polisin gücünə ayaqdadır və bunu artıq yap hakimiyyəti, quldur yap hakimiyyəti başa düşüb. Ona görə də yapın tulaları Qudrət Həsənquliyev kimlər çıxıb qayıdır, deyir ki, polisin maaşları qalxmalıdır. Polisin nəyə görə maaşı qalxmalıdır? Nəyə görə ölkədə zavodlar yox, fabriklər yox, bir daha deyirəm, uşaq pulları verilmir, şəhid ailələrin imtiyazları verilmir, qazilərimiz əziyyət çəkir, müalicə olunmur. Şərəfsiz Qudrət Həsənquliyev, nəyə görə çıxıb ondan danışmırsan, mağara adamı, amma polislərin maaşının qalxmağını tələb eləyirsən ki, polislərin maaşı qalxsın. Sən Qudrət Həsənquliyev, mən Vasmoy mikrorayonunda yaşayıb, dünyaya göz açıb, orada böyümüşəm, Vasmoy mikrorayon uşağıyam. Səni kimi mağara adamları gəldilər Bakının zibilini çıxartdılar. Milyonlar, milyardlar sahibi oldunuz. Sən gəldin Vasmoy mikrorayonunda biz yaşadığımız yerdən ev aldın, orada yaşadın. Sən gələndə kim idin? Cırıq şalvarda gəzirdin Qudrət Həsənquliyev. İndi multimilyardersən, obyektlərin var, restoranların var, villaların var. Kim olmusan sən? Dərəduzun böyüyüsən. Zamanında hüquq müdafiəçisi Vidadi İskəndərinin adından 10 milyon pul almışsan. Mən Vidadi bəylə danışmışam. Quldur Kəmaləddin Heydərovdan 10 milyon pul almışsan ki, mən Vidadi İskəndərliyi ilə yaxınam, onunla danışıqlara gedib onu çəkəcəm özümüzün tərəfimizə. O 10 milyonu yemisən, amma bir qara qəpik pul verməmişsən Vidadi İskəndərliyə. Hamınız dələdusuz, hamınız maşeniksiz mağara adamları. Sonunuza az qalıbdır. Polislərin maaşını qaldırmayın, şəhid ailələrinin pullarını verin, qazilərin pullarını verin, uşaq pullarını verin, şərəfsizlər. Zaman gələcək, o polislər də sizlə bir yerdə xalqa cavab verəcəkdir.